4-cü sualın izahına baxaq. 11 də nə futbolçu dairəvi formada düzülüblər. Hər bir futbolçu topu özünün solundakı 3-cü futbolçuya, yəni oyunçuya ötürdü. Baxaq, gəlin baxaq. Bax bu 1-ci futbolçudur. 1-ci futbolçu atdı 4-cü futbolçuya, 4-cü 7-ciyə, 7-ci neçənci futbolçu atacaq? 3 futbolçu sonra 1 2 3 10-cuya atdı. Sonra indi gəlin rəngi dəyişək. 10-cu neçənci futbolçu atacaq? 2-ci futbolçu atacaq. 2-ci futbolçu atacaq. 5-ci futbolçuya 5-ci futbolçu atacaq. 8-inciyə 8-inci atacaq. 11-inciyə ha, artıq 11-inci atacaq. E, demək, 11-inci futbolçu atacaq 3-cü futbolçuya. 3-cü futbolçu atacaq 6-cı futbolçuya. 6-cı 9-uncuyə atacaq. İndi 9-uncu nə kənci futbolçu atacaq? 1-ci futbolçu atacaqdı, düzdür? Artıq 1-ci futbolçu 2 də, bax görürsüz 2 dənə rəng üst üstə düşdü. Demək ki, neçənci futbolçu 9-cu futbolçu 1-ci futbolçuya ötürəcək. Neçənci dəfə vuran futbolçu nə istəyir bizdən şərtində, şərtində deyir ki, oyun 1 oyunçu 2-ci dəfə topa sahib olduqda bitir. Topu sonuncu dəfə vuran futbolçu Hansı nömrəlidir? Demək 9 nömrəli futbolçu sonuncu dəfə vurubdu. Növbəti suala baxaq. Əgər ardıcıl ədəd deyirsə uşaqlar. Demək, əgər sonunda 7, burada sonunda 7-dir. Burada sonunda 8-dir. Demək, qarşıdakı ədədlər dəyişməyəcək də. 7-nin önündə 9 var, 9-un önündə 8 var, 8-in önündə burada neçə var? 8-in önündə də 4 var. Və boşluqlara yazsaq olacaq 4897 4898 indi növbətə ədədimiz 4899 olacaq. Doğru cavab olacaq D variantı. Lalə 3 üç əşya üçün 7 manat ödədi. Hər əşyanın qiyməti fərqlidir. Demək, tam ədədlə ifadə olunur. Ən bahalı əşyanın qiyməti nə qədərdir? Birinci əşyamız əgər, ən bahalıdırsa, birinci ən ucuz əşya olacaq da. Birinci 1 bir manat olarsa, ikinci olacaq 2 iki manat. Qiymətləri fərqlidir deyir axı. Demək, burada oldu bizim 3 manatımız. İndi yəni, 7 manat olması üçün onun da üzərinə 4 gələrik. Cavab eləyir 7. Ən bahalı qiymətimiz olacaq, əşyamız olacaq 4 manat.